Deməli, belə destroyedlərdə belə bir şey var da, bilməyənlərə deyim, bilsin. Girirsiniz bura, yəni, maşın işarəsinə, ön axırda görürsünüz, bu yaxınca işarəyə basırsınız. Bu 12'nin altında yer var, basırsınız və burada rus dilini seçə bilirsiniz. Görürsünüz, rus dili, İngiliz dili, yəni. Rus dilini seçdiniz və avtomobil oldu, rus dilini. Звук, облачное отображать, управление приложения, настройка авто. Təbii ki, bu videoya axıra qədər baxdınızsa, sizdə bu rus dili çıxmayacaq. İndi bəziləri üçün tez eləyəcək. Videoya axıra qədər baxanlar üçün deyirəm. Çıxmayacaq, çünki bu rus dilini bura yazmaq lazımdır. Yəni, normalda orada İngiliz dili və Kitay dili çıxır. İzlədiyiniz üçün təşəkkürlər. Kimə ehtiyac olsa, yəni biz bunu rus dilinə çeviririk. Kim istəyirsə, şeyləsin, gördüyünüz kimi настройки, менеджер, hamısı звук, обучение, управление приложения, аккумулятор, настройка авто, все есть. Kimə lazım olsa müraciət edə bilər və həmçinin də proqramları da yazırıq. B-də də nəticə gördüyünüz kimi hər şey rus dilində. WhatsApp, navigator hamısı yüklənib, YouTube yüklənib. Gördüyünüz kimi baxın. YouTube, bunlardan işte qoşulub, hamısı öz yerində. WhatsApp da işləkdir, gördüyünüz kimi, yəni işlək vəziyyətdədir, navigator da işlək vəziyyətdədir. Yəni kimə ehtiyac olsa, proqramlar da işləyə bilirik.